Biri vardı, biri yoktu. Bir yuxu vardı. Hoş, məzəli, rəngarəng. Gecə yatmaq vaxtı gələndə yuxu kiçiklərin və böyüklərin yastıqlarının altına girirdi. Amma yalnız onların deyil, yuxu həm də mehriban pişiklərin və hətta ən qəzəbli itlərin də yastıqlarının altına girirdi. Yuxu yastığın və ya çarpayının altına girir, müxtəlif maraqlı və xoş hekayələr danışmağa başlayırdı. Yaxşı yuxu çox gülməli nağıllar və hekayələr bilirdi. Məsələn, bir yuxu analarına qızlarının rəsim dərsindən 5 aldıqlarını və ya çox tatlı tortlar hazırladığını danışırdı. Yaxşı yuxu qarla örtülmüş sihirli qış ağaclarını, yaşıl-yaşıl yay otları, buzlaqlar, qırmızı çiyələklər, həmçinin əyləncəli oyunlar və gözəl kuklalar haqqında danışırdı. Yaxşı yuxu xeyirxa və şən idi, çünki daim xoş şeylərdən danışırdı. Bəs birdən yaxşı yuxu geciksə nə olar? Onda yaxşı yuxu əvəzinə pis yuxu onu qabaqlayacaq. Qəzəbli, kədərli pis yuxu yaxşı nağıllar söyləmirdi. Bütün hekayələri kədərli, hətta qorxunc idi. Məsələn, küpə girən qarı və ya boğaz ağrısı və ya ən yaxşı dostları necə mübahisə etdiyi haqqında danışırdı. Belə bir yuxudan sonra hamının başı ağrıyır, ağlamaq istəyirdi. Buna görə də yaxşı yuxu həmişə pis yuxudan əvvəl yastığın altına gizlənməyə çalışırdı. Yaxşı yuxu həmişə bizi pis yuxudan qorumaq istəyirdi. Amma yaxşı yuxu nə qədər tələssə də, hər dəfə hamını pis yuxudan qoruya bilməzdi. Və birdən yaxşı yuxu düşündü. Mən pis yuxu ilə danışacağam. Xahiş edərəm ki, dəhşətli, kədərli, qorxunç nağıllarını heç kimə söyləməsin. Və budur, nağıllar ölkəsində sihirli bir gölün yanında, meyvə ağacının yaxınlığında iki yuxu görüşdü. Qulaq as, pis yuxu, sən niyə əsəbisən, niyə susursan, cavab ver. Pis yuxu isə susur, heç nə demirdi. Sən deyəsən əsəbləşirsən, buna görə də kədərli və qorxulu nağıllar danışırsan. Pis yuxu isə susur və ah çəkirdi. Niyə susursan, yaxşı yuxu çox təəccübləndi. Qulaq as, yaxşı yuxu dedi, bəlkə sən heç pis deyilsən, bəlkə heç yaxşı nağılları bilmədiyin üçün kədərlənirsən. Eh, yaxşı yuxu, mən çox kədərlənirəm, həqiqətən də pis olmaq istəmirəm, bəlkə də mənə inanmayacaqsan, amma mən heç yaxşı nağıllar bilmirəm. Ona görə də insanlara qorxulu, kədərli hekayələr danışıram. Axı, mən yuxuyam, nə isə danışmalıyam. Necə? Sən heç yaxşı nağıl bilmirsən? Axı, dünyada bir sürü yaxşı hekayələr var. Bilmirəm. Pis yuxu dedi. Bəs mən sənə necə kömək edim? Mən bilmirəm. Pis yuxu yenə dedi. Elə bu zaman yuxuların yanında dayanan şam ağacı öz sehirli iğnələrini yerə atmağa başladı. Əvvəlcə birini atdı, sonra birini də atdı. Yaşıl iğnələr yerə düşür və əyləncəli şəkilləri olan sehirli bir kitaba çevrildi. Kitabın cildində sehirli hekayələr yazılmışdı. Şam ağacı, yaxşı yuxu sevindi, sən çox gözəl düşündün, pis yuxu qoy yaxşı nağıllar oxusun. O, daha pis olmağı dayandıracaq. Əlbəttə, dayandıracam, deyə pis yuxu razılaşdı. O vaxtdan bəri kimsə yuxuya getməzdən əvvəl pis yuxu yaxşı nağıllardan birini oxuyurdu. O artıq kitabdakı bütün yaxşı hekayələri oxumuşdu. Bəzi hekayələri isə əzbər bilir və dəfələrlə danışırdı.
İlkinin 8 yaşı yenicə tamam olmuşdu. O, çox nadinc uşaq idi və oyun oynamağı çox sevirdi. Bütün günü həyətlərində oyun oynayırdı. Ancaq İlkin əllərini yumağı heç sevmirdi. Bir gün İlkin yenə həyətdə oyuncaqları ilə oynayırdı. Anası birdən ona səsləndi. Oğlum, yemək hazırdır, gəl yeməyini ye. İlkin tez əlindəki oyuncaqları yerə qoyub evə qaçdı və masaya əyləşdi. İlkin çox acmışdı. Oğlum, əllərini yumusan? İlkin birdən əllərini yumadığını xatırladı. Ancaq masadan durmağa tənbəllik etdi. Anasına yalan danışdı. Əlbəttə yumuşam, anacan, dedi. Anası dedi, oğlum, əllərini yumasan xəstələnərsən, ha? İlkin oyun oynamaq üçün tələsirdi. Anasının sözlərinə fikir vermədi. Yeməyini yeyib qaçaraq həyətə getdi. Aradan bir neçə gün keçdi. Səhər açıldı. İlkin yerindən qalxmaq istədi. Ancaq heç halı yox idi. Onun üzü qızdırmadan qıpqırmızı olmuşdu. Anası İlkinin otağına gəldi. Onun bu halını görüb tez dərman gətirdi. İlkin artıq özünü daha yaxşı hiss edirdi. Anası dedi, oğlum, mən sənə demişdim axı, əllərini yumasan xəstələnərsən. Toxunduğumuz hər yerdə mikroblar var. Biz onları görmürük, amma onlar bizi görürlər və tez əllərimizə yapışırlar. Əgər əllərimizi yumadan əlimizi üzümüzə vursaq və ya yemək yesək, mikroblar bizi xəstə edərlər. Ona görə də əllərini tez-tez yumaq mütləqdir. Hə, bir də oğlum, yalan danışmaq da heç yaxşı iş deyil. İlkin anasına yalan danışdığına və əllərini yumadığına görə çox üzüldü. Anasını bərk-bərk qucaqladı və dedi, bağışla anacan, mən bir də sənə yalan danışmayacam. Əllərimi də tez-tez yuyacam, söz verirəm. Bir qaranquş vardı. O, özü üçün damın lap qırağında yuva tikmişdi. Qonşuluqda bu evin taxta puşunda sərçə özü üçün yuva qurmuşdu. Ancaq nə yuva idi? Bu yuva su borusu ilə taxta puşun arasındakı sadəcə yarıq idi. Qaranquş hər il bala çıxarır, sonra da onlara uçmaq və oxumaq öyrədərdi. Ancaq ana sərçənin işi tamam başqa idi. O da hər il bir neçə yumurta yumurtlayar, ancaq bircə dəfədə bala çıxara bilməzdi. Ya dəcəl uşaqlar gəlib yumurtalarını onun yuvasından götürər, ya da balalarını pişik yeyərdi. Ana sərçənin qaranquşlar ailəsinə baxıb lap ürəyi göynədi. Sən nə xoşbəxtsən, deyə ana sərçə dilləndi. Hər il sən bala çıxarırsan, mən isə bala üzünə həsrətəm. Bunun təqsiri sənin özündədir, deyə qaranquş cavab verdi. Əgər sənin də mənim kimi belə möhkəm yuvan olsaydı, onda nə uşaqlar, nə də pişik sənin balalarına dəyə bilməzdi. Nə olar, o cür yuva tikməyi mənə də öyrət, deyə ana sərçə ondan xahiş elədi. Yəqin ki, sən bunun ya bir sirrini, ya da qəribə bir üsulunu bilirsən. Yuvanı tikməyə gərək baş işlədəsən, deyə qaranquş sərçəyə öyrətməyə başladı. Ancaq əslində burada elə bir çətin şey yoxdur. Qonşu, gəl uçaq, mən sənə öyrədərəm. Onlar uçub gölün qırağına gəldilər. Qaranquş dedi, qonşu, dimdiyinə biraz gil al, bax mənim kimi. Cik-cik, deyə ana sərçə cavab verdi. Mən burada çətin bir şey görmürəm, burada heç bir çətin şey yoxdur. Qaranquş heç nə demədi. Uçub yaşadıkları evin damına gəldi, bir parça gili divara yapışdırdı. Sən də belə elə, deyə o yenə ana sərçəyə məsləhət gördü. Görürəm, görürəm, deyə ana sərçə cavab verdi. Bunu eləməyə nə var? Mən də elə bilirəm ki, sənin yuvanı tikməyinin bir sirri, ya heç olmasa bir qəribəliyi var. Onu elə hamı belə yapışdıra bilər də? Yox, mən belə boş-boş işlərlə vaxtımı keçirə bilmərəm. Qaranquş isə dimdiyində az-az gil gətirmək üçün dəfələrlə uçub gölə getdi. Gil lazım olduğu qədər yığılandan sonra qaranquş saman dalınca getdi. Sonra yuvanı yapmağa başladı. Bir az gil götürüb divara yapışdırır, üstündən də saman yığır. Sonra yenə gil qoyur, yenə də üstündən saman yapışdırır. Bax, belə eləmək lazımdır, deyə ana sərçəyə öyrətdi. Əvvəlcə gili yapışdırmaq lazımdır. Sonra samanı ona yapışdırmaq lazımdır. Sonra yenə gil, yenə də saman. Çox yaxşı davamlı bir yuva alınar. Bilirəm, bilirəm, burada bir biclik yoxdur, deyə ana sərçə ağız burnunu büzüşdürə-büzüşdürə cikgildədi. Bilməyinə bilirsən, ancaq tək bir bilmək ilə yuva tikə bilməzsən. Bunun üçün gərək zəhmət çəkəsən. Mənim işlədiyim qədər sən də işləməlisən, yoxsa ömründə bala çıxara bilməyəcəksən, deyə qaranquş ona cavab verdi.